Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində birinci beynəlxalq kulinariya festivalı öz işini davam etdirir. Bəli, Şuşa qəhrəmanlar şəhəridir, Şuşa pəhlivanlar şəhəridir. Məhz bunun bariz nəticəsi olaraq bu günləri biz 30 ildən sonra yenidən Şuşadayıq. Eyni zamanda bu günləri Şuşada birinci beynəlxalq kulinariya festivalı keçirilir. Bu festivalda həm Şuşa şəhərinin qədimliyi, qonaqpərvərliyi, eyni zamanda mədəniyyəti, tarixi barədə burada olan belə deyə insanlara məlumatlar təqdim edilir. Müxtəlif pavilyonlar var, müxtəlif ölkələrə məxsus pavilyonlar var, yerli pavilyonlar var, hansı ki bu yerli pavilyonlarda bizim milli mətbəx nümayiş olunur və bura dəvət olunan qonaqlara həmin milli mətbəximizdə təqdim edilir. İndi hazırda gördüyünüz kimi aşbazlardan birinə yaxınlaşacağım. Görək, usta bugün bizim üçün nə hazırlayıb? Hər vaxtınız xeyir olsun, xoş gördük. Salam, salam, xoş gününüz olsun. Festivalda hamınızı salamlayıram. Festival iştirakçılarına nə hazırlamışsın? Deməli, buradan başlayaq. Deməli, maxaradır. Maxaranı gözəl Qızaqatalı mətbəxinə aiddir. Bu qax sürfürlüsüdür. Bax, belə gördüyünüz kimi belə hazırlamışıq. Buradan ehtiyatlı yanarsız, ehtiyatlı yanarsız. Yanarsız ehtiyatlı. Sürfürlünü gördünüz gətirdi. İndi sürfürlünü siz çəkək. Ay maşallah, maşallah. Gözəl, gözəl. Bunun ətlərini götürək. Gözəl, gözəl. Sürfürlü. Bax, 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 bax. Bir gözlər. Sürfürlüdür. Bu qoyunun qol hissəsidir. Bunu burada manqalda hazırladıq. Girsi, yəni Zakatala qax mətbəxinə aiddir. Və burada da pitilərimizdir. Elvin zəhmət olmasa gəl pitiləri də göstərək burada. Buyur. Gözəl Şəki pitisidir. Şəki pitisinin hazırlanması bilirsiniz. Şabalı deyilən zəfəranı ilə qoyun ətindən, ərkək ətindən hazırlanır. Yəni quzu ətindən hazırlanır. Soğanıdır, alça turşusudur. Çox gözəl. Biz hələ sizin hazırladığınız belə deyək, bu nemətlərin dadına baxmamışıq, amma burada kifayət qədər insanlar var. Onlar artıq dadına baxdılar. Onlar bəyəndilər mi? Hamısı, hamısı, hamısı. Yəni iki dəfə, üç dəfə də yeyirlər. Deyirəm, amma da çox yeyin. Təşəkkür edirəm. Təbii biz də çəkilişimizi yekunlaşdırandan sonra mütləq şəkildə bu təamların dadına baxacaq. Və mən istərdim, biz burada milli mətbəxi sizə nümayiş etdirdik. İndi digər pavilyonlarda xarici ölkələrə məxsus mətbəxlər var. Onlar da burada öz mətbəxlərini nümayiş etdirirlər. Həmin mətbəxləri sizə təqdim edərək göstərmək istərdim ki, burada həqiqətən də insanların bu mətbəxlərə marağı olduqca böyükdür. Alman mətbəxinin qarşısındayıq. Gördüyünüz kimi insanlar burada Alman mətbəxindən təqdim olunan təamlara baxırlar. Hər vaxtınız xeyir olsun, xoş gördük. Xoş gördük. Özünüzü təqdim edin, zəhmət olmasa. Məmmədov Emil. Biz Pavlovyan restoranı təmsil edirik, Alman mətbəxini. Bu günlər nəyi təqdim edirsiniz? Bizdə bugün burada kələm var, çaxırda pişmiş ağ kələmdir, Alman əriştəsidir, Alman toyuq səsqasıdır, toyuq şinitselidir, ət səsqasıdır, o da həmsin əriştədir, Alman əriştəsi. Dadına baxa bilərik mi, yoxlaya bilərik mi? Nasıl sürdürüz? Fərqi yoxdur, istədiyinizdən birini qoyun, dadına baxaq. Təbii biz burada, belə deyək, festivala qatılan iştirakçıların növbəsinə giririk, amma çəkiliş üçün bunu da etməliyik. Çox oldu. Həqiqətən də çox dadlıdır. Burada festivala gələn insanların da çoxluğu, bura gələn üstdən insanların da çoxluğu bizə ona deməyə əsas verir ki, mətbəxə gələn insanlar buradan onların ürəyincə olan nemətləri dadır və ondan belə deyək, rahatlıqla yiyə bilirlər. Digər bir mətbəx isə burada İran mətbəxdir. İndi yaxınlaşacaq, görək İran mətbəxində sərgi iştirakçılarına nələr təqdim olunur. Hər vaxtınız xeyir olsun, xoş gördük. İran pavilyonunda bu günləri festivala dəvət olan insanlara nələr təqdim edirsiniz? Hər vaxtınız xeyir olsun. Salam, bu gün İran mətbəxindən festival iştirakçılarına nəyi təqdim edirsiniz? Biz bu gün təklif edirik İranın fincanını, təklif edirik toyuq ətindən. Burada bizim quzu ətindən albalı aşqaramız var. Bu da bizim İran plovumuzdur. Zəfəranlı, zirinçli İran plovu. Ümumilikdə maraq necədir? Bax, festival iştirakçılarının mətbəxlərə maraqları necədir? Əla, super. Çox qənaət bəxşdir. Sevindirici haldır ki, uzun müddətdən sonra 32 ildən sonra Şuşa torpağında bu tədbir baş tutdu. Əla təsir bağışladı bizə.
Təşəkkür edirəm, uğurlar arzulayıram sizə və hörmətli tamaşaçılar qeyd edeyim ki, festival ayın 8-nə qədər davam edəcək. Burada az öncə də vurğuladığım kimi həm yerli, həm də xarici ölkələrin kulinarları var. Onlar öz əl işləri ilə bu festivala qatılan insanlara öz mətbəxlərini təqdim edirlər. Təbii ki, festivalın keçirildiyi ərazi də bir-birindən maraqlı. Musiqi nömrələri göstərilir, rəqslər göstərilir. Bu da festival iştirakçılarının belə deyək, marağına səbəb olur. Elvin, zəhmət olmasa Şuşada Şuşanı yallısız təsəvvür eləmək olmur. Mütləq şəkildə biz onu izləyicilərimizə göstərək. Qeyd etmək istəyirəm ki, Beynəlxalq Kulinariya Festivalında Azərbaycanla yanaşı Almanya, Avstriya, Çin, Fransa, Gürcüstan, İran, İsrail, İtaliya, Malayziya, Türkiyə, Yaponiya, həmçinin Kanada, Koreya, Qazaxıstan, Özbəkistan, Rusiya və qardaş Türkiyə kimi digər ölkələrin ekspertləri, bloqerlər təmsil olunur və hazırda Şuşanın mərkəzi meydanında festivalın keçirildiyi ərazidə belə bir möhtəşəm bu hava yaranıb. Yallı gedirlər, olduqca gurur vericidir. Təbii, Real televiziyası olaraq biz sizə 1-ci Kulinariya Festivalından ən son məlumatları təqdim elədik, amma ürəkləyən saatlarımızda da bu cür coşğunu, burada baş verən hər anı, hər dəqiqəni sizə təqdim etməyə çalışacağıq.